Həm yasalan bu gün 11 sentyabr 1941-ci ilin 11 sentyabrında, yəni Əl-Qaidə terror qruplaşmasının Boeing 757 tipli təyyarə ilə binaya çırpılmasından düz 60 il əvvəl Amerika Müdafiə Nazirliyinin baş ofisi Pentagon tikilməyə başlandı. Bu tikintiyə 16 ay vaxt və 83 milyon dollar pul sərf olundu. Bu günün 1.5 milyard dollarına bərabərdir. Binanın ümumi sahəsi 600 min metr kvadrat və dünyanın ən böyük ofis binası hesab olunur. 26 min nəfər işçisi var. Binanın özünə aid 1 metro dayanacağı var. Binanın daxilində idman salonları, AVM-lər, kitabxanalar, yeməkxanalar və s. var. 5 mərtəbəsi yerin üstündə, 2 mərtəbəsi isə yerin altındadır. Hər mərtəbədə 5 koridor var. Və gedəcəyiniz yeri yaxşı planlamalısınız, çünki bu koridorların ümumi uzunluğu 28,2 kilometrə bərabərdir. Əvvəllər binanın daxilində gəzintilər təşkil olunurdu, amma 11 sentyabr hadisələrindən sonra bu gəzintilər ləğv olundu. Həmin gün binaya çırpılan təyyarə nəticəsində 189 nəfər həyatını itirdi. Bunlardan 5-i Əl-Qaidə terror qruplaşmasının üzvü, 59 nəfər yolçu, 125 nəfər isə Pentagon işçisi idi. Həmin gün Pentagon təmirdə olduğuna görə 4500 nəfər işçidən 800 işə gəlmişdi. Bunun nəticəsində işçilərin sayı da az olmuşdu. 1812-ci ildə İngilizlər tərəfindən şəhərin yandırılmasından sonra Amerika daxilində baş verən iş xarici üzvü hesab olunur bu və 1972-ci ildə bina bir daha partladılmışdı. Bu partlatmanın səbəbi isə Nixonun Vietnam savaşının sonlarına doğru Hanoi'ni bombalatmasına cavab olaraq idi. Solçu militan qruplar binanın 4-cü mərtəbəsində qadınlar tualetini bombalamışdılar. Ümumiyyətlə isə həminki dövrdə, binanın tikildiyi dövrdə Amerika daxilində, eyni zamanda Virginia ştatında irqi ayrı-seçkiliyi həllini davam edirdi və qaradərlilər binanın aşağı mərtəbələrində, yeraltı mərtəbələrində yeməkçiyə edirlər. Orada yerləşdi onların tualetləri. Roosevelt isə bu binanı ziyarət etdiyində orada yerləşən sadəcə qaradərlilər üçün və yaxud da sadəcə ağdərlilər üçün adlı yazılı tabelaları oradan yığışdırdı. Belə işlə 1965-ci ilə qədər Virginia ştatında qaradərlilər üçün ayrı seçkilik olduğu halda Pentagon ayrı seçkiliyin olmadığı tək ofis binası olaraq qaldı.